Şok, şok, şok. Değerli TikTok izleyicilerimiz, bu günləri Binəqə səbəsində, bak avtomat yolunda gördüyünüz 2 sot yarımın içində 3 otaqlı 100 kvadrat olan həyət evini sizə təqdim edirəm. Değerli izleyicilerimiz, sizə ilk öncə qapının girişində 9 tonluq su çənini sizə təqdim edirəm. Həyətinə gördüyünüz kimi maşının rahatlıqla daxil ola bilər. Evin sağ tərəfinə və sol tərəfinə keçmək mümkündür arxasına. Və burada badvalına girişi var. Buyurun göstərim. Orxan müəllim, zəhmət olmasa bir dənə gəlin, çəkin. Atmalarına baxın, 5-20. Atmalar 5-20-dir, dəyərli izləyicilərimiz. Evimiz şəxsi bir evdir. Şəxsi ev istəyənlər super qiymətlərə satışa çıxır. 1, 2, 3, 4, 5, 6, 7, 8 daş kürsülüdür. Evin içini isə mənim həmkarım, ortağım Ramil müəllim. Yani təqdim eləyir. Hamı salam eləyəm, dəyərli izləyicilər. Salam bəyin dediyi kimi, zavod yolunda bir dənə şəxsi möhtəşəm, altı kəmərli, üstü kəmərli bir super ev sizə təqdim edəcəm. Ev yaşayış deyib olub, hal-hazırda yaşayış yoxdur. Ya sahibinə sırasında pul lazım olduğuna görə təcili şəkildə satılır. Evin içi 100 kvadratdır. Yəni o qədər geniş, böyük bir evdir. Daxil olan kimi, qəşəng bir koridorumuz var. Koridorun sağ tərəfində. Daxil olan təmiz solda bir dənə detski otağıdır. Üçün dördə detski otağıdır. Koridorun sağ tərəfində yerləşir bizim mətbəx. Gördüyünüz kimi dəyərli izləyicilər, mətbəximiz də yerləşir burada. Burada yerləşir sanitar qovşaqla sanuzer. Gördüyünüz kimi genişdir, böyükdür. Və keçək digər otağa. Burada yerləşir bir yataq otağı, 5-in 6-ya bir yataq otağı. Pəncərlər də hamısı da öz həyətinə baxır. Və keçək evimizin qonaq otağına. Bu da evimizin qonaq otağı. Qəşəng panorama pəncərəsi. Dəyərli izləyicilərim, əziz dostlarım. Ev yerləşir Binə Zavud yolunda, köməkçi marşet narısı 150 metr məsafə. Bütün kommunal xidmətlər hamısı mövcuddur. Ev 10-15 ilin evidir. Yəni içinin bəzi remontları yeni olunub. Evin qiyməti 34.000 manat satışa çıxıb. Əgər reallıq olsa, qiymətdə endirimimiz var. Bizi izlədiyiniz üçün təşəkkürlər.